Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi, xalq artisti Ağadadaş Ağayev bir müddət əvvəl yenidən müayinə olmaq üçün Türkiyəyə getmişdi. Xərçəngdən əziyyət çəkən müğənninin xanımı axşam az açıqlamasında onun səhhətindən danışıb. O bildirib ki, Ağadadaş Ağayev hazırda özünü yaxşı hiss edir, hər 3 aydan bir müayinəyə getməlidir. Bu dəfəki yoxlanış yaxşı keçdi. Bütün müayinələr təmiz çıxdı. İndi özünü yaxşı hiss edir. Artıq Bakıya qayıtmışıq. Qeyd edək ki, Ağadadaş Ağayev xərçəngdən əziyyət çəkir. Müğənni 3 dəfə əməliyyat olunub. İfaçı ötən ayın 21-də müayinə üçün İstanbula yollanmışdı. Allah şəfa versin. Amin, amin.